Sabahınız xeyir olsun, hörmətli izləyicilər. Dekabr ayının 15-ində Ordu Batı rayonunun Nəsirbaz kəndindən sizləri salamlayıram. Dünənki videolarımızı izləyən izləyicilər yəqin xatırlayırlar ki, Nəsirbaz kəndinə qar yağırdı. Çox yağmayıb. Qar az olsa da soyuğu çoxdur. Mənfi 5-6 olar. Qar əriyib, yollar da buzdur. Hava deyəsən bundan sonra açıldı. Dağların zirvəsi də açıqdır, buludlaşma yoxdur. Bu istiqamətdə lap zirvədə bir qaraltı görsənir. İnanmıram o dağda kəsib ola. Ola bilsin ki daşın o timtiyinə qar yağmayıb. Elə qaramtıl görsənir. Kölköz da ola bilməz o yüksəlikdə. Ancaq qanqal bitir. Dağdan şiddətli sazaq gəlir. Mənfi 5 dərəcədə isə hiss olunan 2 qatdır. Sağ olun, hörmətli izləyicilər, soyuq mənə dondurmadan videomuzu yekunlaşdırım, salamat qalın. Dünən deyəsən açıq havada çox qalmışam. Burnum, boğazım da soyuqlayıb. Növbəti videolarda görüşək.